20 yanvar faciəsindən 34 il ötür. Hər il olduğu kimi bu ildə faciənin il dönümündə xalqımız 20 yanvar şəhidlərinin xatirəsini dərin ehtiramla yad edir. Səhər saatlarından başlayaraq insanlar axın-axın şəhidlər xiyabanına gəlir, qəhrəman vətən övladlarının məzarları üzərinə güllər düzür, onların azadlıq mübarizəsindəki rolunu minnətdarlıq hissləri ilə xatırlayırlar. 20 yanvar Azərbaycanın müasir tarixinə qanlı və şanlı səhifə kimi yazılıb. Azərtacın kollektivi də yanvarın 20-sində Şəhidlər Xiyabanını ziyarət edib, Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda həyatlarını qurban vermiş vətən övladlarının müqəddəs xatirəsini ehtiramla anıb, şəhidlərin məzarları üzərinə təzə tər qərənfillər qoyub.